Xəbərə başlamazdan əvvəl videonu maksimum like edin ki, daha çox insan görsün. Fikirlərinizi rəylərdə bizlərlə bölüşün və ən son xəbərləri dinləmək üçün kanalımıza abunə olun. İndi isə keçək xəbərə. Pandemiya səbəbindən ölkədə tətbiq olunan xüsusi karantin rejiminin biznesə və vətəndaşlara vurduğu iqtisadi ziyanı qarşılamaq üçün dövlət tərəfindən müəyyən tədbirlər həyata keçirildi. Xüsusən də işsiz qalan əhaliyə 190 manat bir dəfəlik ödənişlərin 2 ay müddətində verilməsi 600 min nəfər vətəndaşı əhatə etdi. Hazırda karantin rejimi qismən yumşaldılmaqla davam etsə də, hələ də fəaliyyətinə icazə verilməyən sahələr var. Belə olduğu təqdirdə həmin sahələrdə çalışan və hazırda işsiz qalan əhalinin 190 manat aylıq ödənişi iyun ayında da alınması məsələsi gündəmə gəlir. İyun ayında 190 manat verilə bilərmi? Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin mətbuat xidmətinin rəhbəri Fazil Talıblı bildirdi ki, tam olaraq 190 manatın ödənişi başa çatıb. Ola bilər ki, bir neçə nəfərdə əlaqə nömrələrini yanlış qeyd etdiklərinə görə və ya işsiz kimi qeydiyyatdan keçdikləri dövrdə qeyd etdikləri telefon nömrəsini hazırda işlətmədiyinə görə banklar onlarla əlaqə saxlaya bilmir. Onu da məşğulluq xidməti mərkəzləri həmin vətəndaşları proaktiv qaydada məlumatlandırırlar, o vəsaitin hansı bank tərəfindən ödənilməsi barədə məlumat verirlər. Onlar da gedib həmin bankdan vəsaitlərini götürürlər. Bu da çox az sayda olan vətəndaşlarla bağlı baş verir. 190 manat ödənişlə bağlı şikayətlərin araşdırılmasına gəlincə, Fazil Talıblı bildirdi ki, həmin ərizələr müraciət etdikləri tarixə uyğun olaraq araşdırılır. Hələ ki, indiyə qədər Nazirlik tərəfindən bir dəfəlik ödəmə verilən vətəndaşlarla bağlı heç bir yanlışlıq olmayıb. Vətəndaşlar da cavab məktubları ilə tam razılaşırlar. İyun ayında işləməyən vətəndaşlara 190 manatın verilməsinin davam edib-etməyəcəyi ilə bağlı sualı cavablandıran Nazirlik rəsmisi bildirdi ki, bu tədbir Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən Nazirlər Kabinetinin təsdiq etdiyi qərara uyğun olaraq icra olundu. O dövrdə bu ödəniş aprel və may ayları ilə bağlı nəzərdə tutulurdu. O zaman əmək bazarı ilə bağlı ciddi qadağalar var idi. Vətəndaşlar yenidən əmək bazarına qayıdıblar. Amma təbii ki, hökumət əgər belə bir qərar verərsə, Nazirlik də bunu icra edəcək. Nazirlər Kabineti qərar verir, biz isə icraçı təşkilatıq.